إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا وسيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن نبينا محمد وعلى آله وأصحابه أجمعين يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء واتقوا الله الذي تساءلون به والأرحام إن الله كان عليكم رقيبا يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما محترم مسلمانlar önce özümü sonra sizi Allah'tan Allah'a yaraşan şekilde korkmaya çağırıram. Təqvaya çağırış həm peyğəmbərlərin, həm də onları ilə, onların yolu ilə gedənlərin ilk olan vəsiyyətidir. Möhtərəm qardaşlar, Allah Taala elə bir xəstəlik endirməyib ki, onun müalicəsini də endirməsin. Allahu Taala elə bir xəstəlik endirməyib ki, onun müalicəsini endirməsin bir şeydən başqa. O da insanın həyatına son qoyan ölümdür. Keçən xütbələrin birində qəmin, qüssənin, kədərin səbəblərindən insanların qəmə, qüssəyə, kədərə düçar olmaqlarının səbəblərindən danışdıq. Bugünkü xütbədə isə Allah Taalanın köməyi ilə insanların düçar olduğu qəmin, qüssənin, kədərin müalicəsi üçün hansı yollardan istifadə etmək lazımdır, o haqqında olacaq. Əziz qardaşlar, hər bir xəstəliyin səbəbləri olduğu kimi, müalicənin də səbəbləri var. Əgər insanlar xəstəliklərə düçar edən səbəblərdən qaçmasalar, xəstəliklərə düşməyə məhkumdular. Əgər xəstəliyə düşən insanlar müalicə üçün doğru vəsilələrdən istifadə etməsələr, xəstəliyin onlardan getməməsinə məhkumdular. Xəstəliyin onlarda qalıcı olmasına məhkumdular və nisbətən də bunun kədərini, qəmini, əziyyətini buna düçar olan insanlar çəkəcəkdir. Möhtərəm qardaşlar, qəmin, qüssənin və kədərin getməsinə müalicəsi üçün ən birinci səbəb doğru iman, əməllə bərabər olan doğru imandır. Bu, kədərin, qəmin, qüssənin, sıxıntının getməsi üçün ilk müalicədir. Doğru iman və onunla bərabər salih əməl. Allah Taala Quran-ı Kərimdə buyurur, əziz qardaşlarım, Nəhl surəsinin 97-ci ayəsində Mən amilə salihən min zəkərin və unsə və huvə müminun فَلَنُحْيِيَنَّهُ حَيَاتًا طَيِّبًا وَلَنَجْزِيَنَّهُمْ أَجْرَهُمْ بِأَحْسَنِ مَا كَانُوا يَعْمَلُونَ Mömin olaraq, yaxşı iş görən kişi və qadınlara əlbəttə gözəl həyat bəxş edəcəyik və etdikləri ən yaxşı əməllərə görə onları mütləq mükafatlandıracağıq. Ayənin əvvəlinə fikir verin, möhtərəm qardaşlar. Allah Taala imanı Doğru imanı salih əmələ necə bağlayır? Çünki doğru iman insandan salih əməli tələb edir və bunlar biri-biri ilə bitəşikdir. Allah Taala buyurur, mömin olaraq, iman edərək, iman əhli olaraq, yaxşı iş görən, yəni bir insandan nadir halda baş verə bilər ki, mömin olmayaraqdan Allahı razı salan əməllər etsin. Allahı razı salan əməllər etsin. Burada ola bilsin ki, kimsə deyə ki, bəzi inanmayan insanlar var,
yaxşı işlərdə bulunurlar. Lakin biz burada deyirik ki, o yaxşı işdə görmüş olsa belə Allahı razı salmır. Ona görə ki, əməlində kim ixlası itirərsə, hətta etdiyi əməl salih əməl olsa belə ixlası itirərsə, Allahın rızası deyil də insanların və yaxud şəxsi mənfəətinə görə bunu etmiş olarsa, o Allahın qəzəbinə gələn əməllərdən hesab olunur. Bu baxımdan, möhtərəm qardaşlar, Allah Taala buyurur, mömin olan, mömin olaraq yaxşı iş görən kişi və qadınlar əlbəttə bu yaxşı işləri gördüklərinə görə mükafatlarını alacaqlar. Ona görə, möhtərəm qardaşlar, doğru iman sahibi olmaq insanın kədərinin, qəminin, qüssəsinin getməsinə səbəb olur. Bir şərtlə ki, bu doğru iman mütləq gərək səmərəsini ortaya qoysun, salih əməlləri ortaya qoysun. Mömin əziz qardaşlarım, Allaha inanan bir şəxsiyyət salih əməlləri ilə, Allahı razı salan əməlləri ilə daima sevinir. Bir müsəlman yaxşı işlər gördüyü zaman qəlbində sevinç hissi keçirir. Günah etdikdə isə qəmlənir, kədərlənir, qüssələnir və özünü qınayır. Bir insanda bu halın baş verməsi həmin insanın qəlbində həyatın olmasına dəlalət eləyir. Həmin insanın qəlbinin sağlam olmasına dəlalət eləyir. Bu hissiyyətin getməsi, bu hissiyyətin olmaması bir insanın qəlbinin ölü, meyit və fəsada uğramış, onun qəlbinin fəsada uğramış halına dəlalət eləyir. Əgər bir müsəlman sabah namazını vaxtı-vaxtında cəmaatla qılarsa, sevinir. Əgər bir müsəlman vaxtı çatmış malının zəkatını çıxartmağa müvaffaq olarsa, sevinir. Əgər bir müsəlman Allahın vacib etdiyi Ramazan ayının orucunu imanla, ixlasla tutarsa, ən böyük sevinci bayram günü olur. Əgər bir müsəlman həcc etməyə, ömründə bir dəfə vacib olan ibadəti əda etməyə müvaffaq olarsa, həcci qutardıqda bayram günü sevinir. Bu müminin özəl sifətlərindədir, möhtərəm qardaşlar. Amma bunu etməyən müsəlman və yaxud da hər hansı bir günaha düçar olmuş müsəlman, əgər günahdan sonra və yaxud günah əsnasında kədər, qəm, peşmançılıq və hüzün keçirmirsə, o müsəlmanın qəlbinin xəstəliyinə və fəsada uğramasına dəlalət eləyir. Möhtərəm qardaşlar, Rasulullah sallallahu aleyhi ve sellem mömin bir bəndənin nə qədər xoşbəxt olacağını bildirərək və insanın imanının nə qədər xoşbəxtliyinə dəlalət edəcəyini, etdiyini bildirərək Rasulullah sallallahu aleyhi ve sellem səhih hədisdə buyurur. Acəbən li əmril mümin. Acəbən li əmril mümin. Təəccüb edirəm möminin, həqiqi iman sahibinin halına. Təəccüb edirəmdir. Rasulullah sallallahu aleyhi ve sellem həqiqi iman sahibinin işinə, halına. İnne əmrahu kulləhu xeyrun. Çünki həqiqi iman sahibinin bütün işləri xeyirdir. Bütün işləri xeyirdir. Heç kəsə nə dili ilə, nə əli ilə əziyyət verməz. Və leysə zəlikə və leysə zəkə li əhədin illə li müminin. Deyir, bu cür olmaq ancaq müminə məxsusdur. Bu necə olur, möhtərəm qardaşlar? Rasulullah s.ə.v bu xeyriyyatı hədisin sonunda başa salır. İn əsabətu sərraun İn əsabətu sərraun şəkar. Əgər ona bir xeyir gəldikdə mömin baxın necə hər hal xeyirlidir. Necə daima mömin xeyir içindədir. Deyir, ona bir nemət gəldikdə, bir xeyir gəldikdə şükür edər. Onun başına bir müsibət gəldikdə isə səbr edər. Hər iki halda onun üçün xeyirlidir. Əgər müsəlman sağlamdırsa, sağlam bir bədənə, sağlam bir gözə, bir dilə, bir qulağa, bir ələ, bir qəlbə, bir ayağa, hər hansı bir bədən orqanına naildirsə, bunun şükürünü Allah eləyir.
əlini kiməsə açası halı yoxdursa, Allah onu kiməsə möhtac etməyibsə, öz rızqısını, halal rızqısını qazana bilirsə, halına şükür eləyir. Allah ona rızqı qapılarını açarsa, zəngin və varlı bir insan olarsa, Allah ona bunu bəxş etdiyinə görə şükür eləyir. Mömin belədir, möhtərəm qardaşlar. Bəzi insanlar var, görürsən ki, əgər malı, pulu, işi, gücü olmasa, bütün namazlarda məsciddədir. Bütün elm məclislərində iştirak eləyir. Daima əlindən dini kitablar düşmür. Dili Allaha zikr eləyir. Nəhayət biraz pul tapanda, biraz iş tapanda, baxırsan ki, hətta namazlara belə vaxt ayırmaq istəmir. Namazları belə qısaldır ki, ən sürətli şəkildə ada etsin və canı dincəlsin. Hətta baxarsan ki, elm məclislərində çox az riayət eləyir. Elm məclislərində oturarkən sanki tikənin üstündə oturmuş kimi olur. Tez tərk eləmək istəyir. Ona görə möhtərəm qardaşlar, bu nemətlərə qarşı nankörlükdən başqa bir şey deyil. Mömin insan Allah ona xeyir qapısını açdıqca ona tərəf daha çox gedir. Onun uğurunda, onun yolunda daha da çox fədakarlıq edir. Həqiqi şükrün mənası budur. Həqiqi xeyirli mömin də bu sifəti daşıyan mömindir. Amma kafir belə deyil. Kafir belə deyil. Fasiq belə deyil. Bu sifətdən məhrumdur. Mömin kəsə bəla gəldikdə, bədənində, canında, malında, bir zərələ, bir fəsada uğradıqda isə səbr eləyir. Bilir ki, Allahın istəmədiyi heç bir şey olmur. Allah Taala Quran-ı Kərimdə buyurur ki, ola bilsin ki, siz bir şey istəyəsiniz, o sizin üçün şərli olar. Və siz bir şeyi kərik görəsiniz, pis baxasınız, o sizin üçün xeyirli olar. Çünki Allah bilir, siz bilmirsiniz. Əziz qardaşlarım, əgər müəminin sifəti belə olduğu halda hər şey xeyr olursa, bizim üzərimizə düşən nədir? Bizim üzərimizə düşən həqiqi mümin olmaqdır. Həqiqi mümin olarıqsa, həqiqi iman sahib olarıqsa, həqiqi bu imanın səmərəsi olan xeyirli əmərlərə müvaffaq olarıqsa, o zaman bütün işlərimiz xeyr olar. Həm genişliyimizdə, həm də dar vaxtlarımızda. Əziz qardaşlarım, möhtərəm müsəlmanlar, qəmin, qüssənin, kədərin ikinci müalicə səbəbi bir müsəlmanın qəmə, qüssəyə, kədərə doğru baxışıdır. Başına gələn müsibətlərə, kədərə, qəmə doğru baxışındır müalicələrin biri. Bilginən ki, başına gələn kədər, qəm, qüssə, sıxıntı və bütün bəlaların hamısı sənin üçün sənin üçün bu hadisələrdə bir hikmət, sənin üçün bir ibrət və yaxud da günahların silinməsi üçün bir vəsilədir. Allah qatında sənin dərəcəyin yüksəlməsi üçün bu bir vəsilədir. Səhih hədis var, möhtərəm qardaşlar. Hədisi İmam Buxari və Müslim rivayət edib. Muhammed sallallahu aleyhi və səlləm buyurur ki, Mə yusibul muslim min nasabin və la vasabin və la həmmin və la huznin və la ədə fələ ghammin həttə şəvkətə yuşakuhə illə kəffərəllahu bihə xatayəhu. Əgər bir müsəlman yorularsa, bir müsəlman xəstələnərsə, bir müsəlman qəmə və qüssəyə düçar olarsa, hətta bir müsəlmanın ayağına tikən belə batarsa, Allah Taala onunla onun günahlarını deyir, təmizləyər. Əgər başımıza gələn qəmə, qüssəyə, kədərə və bəlalara doğru baxışla baxarıqsa, biləriksə, etiqad edəriksə ki, bu bizim günahlarımızın bağışlanması üçün bir vəsilədir. Bir yoldur. Allah bununla bizi sınayır və bizim dərəcəmizi qaldırmaq istəyir və etdiyimiz günahların ucbatındandır. Bu da onun kəffarəsidir. Əgər bu baxışla baxarıqsa, qəmin, qüssənin, kədərin getməsinə səbəb olar. Üçüncü möhtərəm qardaşlar və yaxud da üçüncü qismi möhtərəm qardaşlar qəmin, qüssənin getməsinə, müalicəsinin üçüncü səbəbi dünyanın həqiqətini bilməkdir. Bu, çox mühim səbəblərdən biridir. Dünyanın həqiqətini bilmək. Bir müsəlman, bir iman əhli bilməlidir ki, bu dünya
fani bir dünyadır. Fani bir dünyadır. Sonu olmayan bir dünyadır. Hiçbir kese, ister cin olsun, istersen melek olsun, istersen insan olsun, istersen insanlardan peygamber olsun, sıddık olsun, şehit olsun, salih olsun, hiç kese bu dünyada ebedi hayat verilmeyiptir. Hiç kese Allah Teala bu dünyada ebedi hayat vermeyiptir. Herkes bu dünyada bir merhale yaşayıp sonra köçüp gidecektir. Ona göre ey Müslüman, sen bunu derk eleyenden sonra bilginen ki, ey mümin, ey iman ehli, sen bunu derk eleyenden sonra bilginen ki, bu fani dünya senin ebedi oturacağın bir meskan değil. Seni gözleyen ahiret var. Ahirette iki şey gözleyir seni. İki şeyden biri gözleyir seni. Ya cennet ya da cehennem. Bunun için çalış ginen. Ona göre Resulullah sallallahu aleyhi ve sellem imanlı mümini, imanlı insanı bu dünyada hapishanada olan, hapiste olan insana benzedir. Resulullah sallallahu aleyhi ve sellem sahih hadiste buyurur ki Ed-dunya sicnul mümin ve cennetul kafir. Dünya müminin hapsidir. Dünya müminin hapishanasıdır. Kafirin ise dünya cennetidir. Çünkü Allah Teala müminlere vaat ettiği nimetlere ahirette baksan, Resulullah sallallahu aleyhi ve sellem der ki, cennette bir insanın ayak bastığı kadar yer, dünyanın içinde ne varsa her hamısından kıymetlidir. Cennette aziz kardeşlerim, ne ölüm var, ne kocalmak var, ne hastalanmak var, ne insanların oraya girenlerin sonu var. İnsanlar ağaçlar altından çaylar akan cennette yiyecekler, içecekler. Arzuladığı her şeyi Allah onların karşısına koyacak ve onlara verilen hiçbir nimet tükenmeyecek. Bu nimetlerin karşısına geldikte dünyada neye istiyorsan sahip ol, hiç nedir mümin için bu? Müminin Allah ona vaat ettiği cennetteki nimetlere baktıkta müminin hayatı bu dünyada hapisten başka bir şey değil. Ona göre ey mümin, bu dünyada hapistesen, azap eziyet çekeceksen ve bu dünyada yaşayışa olan, bağlı olan şeydir azap eziyet. Bu dünyada nimetler içinde madem ki müminsen, bu dünyada sen daima keyif damak içinde olabilmezsen. Dünyadaki olan musibetlerle Allah senin cennetteki makamını kaldıracak. Ona göre dünyanın mahiyetini bilmen lazımdır. Kafirin ise neye göre cennetidir? Kafiri o kadar azap gözleyir ki, o kadar sıkıntı gözleyir ki, o kadar ahirette gem güçse gözleyir ki, dünyada ne kadar gem güçse, keder, bela çekse, ona nispeten büyük nimet içindedir. Ona göre ona verilen dünyadır. Resulullah sallallahu aleyhi ve sellem'in yanına bir gün Ömer ibn-i Hattab gelir, ziyaret edir. Görür ki Resulullah sallallahu aleyhi ve sellem yuha bir hasrin, yuha bir palazın üstünde yatır. Torpağın üstüne salınmış yuha bir hasrin üstünde yatır. Ömer ibn-i Hattab radıyallahu anhu Resulullah sallallahu aleyhi ve sellem'in halini görerek acıyır. Diyor ki ya Resulullah, Kisra'nın padişahları, Rum'un padişahları büyük taclarda ve tahtların üzerinde yatırlar. Kızıl ve gümüş de onların elinde olan mal mülkleri. Sen onlardan haran eksikti ya Resulullah. Sen daha da haklısan ki tahtların üstünde yatasan. Ve sen onların yediklerinden daha çok şeyler, daha yakşı yaralı yemekleri yesen. Resulullah sallallahu aleyhi ve sellem halından şikayetçi değildi. Ömer ibn-i Hattab'ı gınayarak der ki, ey Hattab'ın oğlu, onlar ettikleri emellerin mükafatı dünyada verilmiş şahslardır. Cenneti uduzmuş şahslardır. Sen istiyorsan mı ki onlardan olasan? Ona göre mümin, ne halde olursa olsun, hasta oldu, kasıp oldu, kemli oldu, gederli oldu, kederli oldu, sıkıntı içinde oldu. Ne olursa olsun, mümini rahat etmelidir ki, eğer bu bunlara sabretse, onun için vaat edilmiş cennet vardır. Mühterem kardeşler, başka bir hadiste, Peygamber sallallahu aleyhi ve sellem buyurur.
Əbi Qatədə İbn-i Rib'i Əl-Ansari radiyallahu anhını rivayət etdiyi hədistə. Rasulullah deyir ki, Əbu Qatədə radiyallahu anhını deyir ki, Rasulullah sallallahu aleyhi ve səlləm durarkən yanından bir cənazə keçir. İnsanların çiynində Rasulullahın qabağından bir cənazə keçir. Və Rasulullah sallallahu aleyhi ve səlləm deyir ki, Mustarihun və mustarahun minhu. Deyir ki, istirahat etdi və yaxud da istirahat olundu. Sahabələr soruşur ki, ya Rasulullah, məl mustarih və məl mustarah minhu. İstirahat edən və istirahat olunan kimdir? Rasulullah iki kəlmə deyir. Lakin böyük mənalı kəlmədir. İstirahat edən və ondan istirahat olunan. Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, əgər bir mömin dünyanı tərk edərsə, bir mömin ölərsə, dünyanın qəmindən, qüssəsindən, kədərindən, bəlasından canını qutarmış, istirahat etmiş olur. Çünki mömin üçün ancaq sıxıntı bu dünyadadır, möhtərəm qardaşlar. Nə qəbirdə, nə məhşərdə, nə də ahirət günü, sırat körpüsündə, nə də cənnətdə mömin üçün nə sıxıntı, nə qəm, nə kədər, nə də hüzün yoxdur. Ey müsəlman, əgər bu dünyada, bu dünya istisna, qəbirdə, məhşər meydanında, sırat körpüsündə, cənnətdə qəm qüssə yemək istəmirsənsə, çəkmək istəmirsənsə, çalış imanını təzələginə. Çalış Allahın vəsf etdiyi mömin kimsələrdən olginə. Özünə nəfsini hakim tutaraq ona ibadət etməginə. Dünya və onun çör-çöpü qabağında ruku edib, səcdə edərək diz çökməginə. O zaman sən bunun ləzzətini nəinki ahirətdə, dünyada belə hiss edəcəksən. Rasulullah s.ə.v. buyurur ki, mömin bəndə öldüyü zaman o bu dünyanın sıxıntısından canı dincəlir, istirahat eləyir. Çünki onu orada xoş edən hallar gözləyir. Əgər deyir, bir insan kafir olarsa, bir insan facir olarsa, bir insan fitnəkar, fəsad əhli olarsa, deyir, ondan insanlar, ölkələr, ha belə ağaclar və heyvanlar deyir, ondan dincələrlər. Ondan istirahat eləyərlər. Ona görə, ey mömin, ey müsəlman, ey insan, sən istirahat edənlərdən olmağa çalış, ondan istirahat olunanlardan deyil. Nə insanlara, nə ölkələrə, ha belə ağaclara və heyvanlara çalış zərər verməkinə. Möhtərəm qardaşlar, həmçinin qəmin, qüssənin, kədərin getməsinə, aradan qalxmasına səbəb olan müalicələrdən biri də peyğəmbərləri, sıddıqları, şəhidləri və salih insanları özümüzə örnək və nümunə götürməmizdir. Rasulullah peyğəmbərlər ən çox qəm, qüssə və kədər çəkən insanlardır. Hətta Rasulullah sallallahu aleyhi ve sellem eşləndə ki, bir müsəlmanın yeməyi yoxdur, kədərlənirdi. Bir müsəlmanın paltarı yoxdur, qüssələnirdi. Hətta Peyğəmbərin sahabələri, xəlifələr də belə idi. Ömər ibn Xattab radiyallahu bir gün qarnı quruldayır. Çox yeməkdən mi quruldayır? Çox içməkdən mi quruldayır? Köklükdən mi quruldayır? Ömər ibn Xattabın qarnı aclıqdan quruldayırdı, möhtərəm qardaşlar. Aclıq ilə olur, quraqlıq ilə olur. Ona amur ramədə deyilir. Müsəlmanlara quraqlıq bürəyir, çox acılıq baş verir və hər tərəfdə müsəlmanlar acılıq çəkir. Bu an baş verir Ömər ibn Xattabın hadisəsi. Sahabələrdən biri gəlib yaxınlaşır ki, ey möminlərin əmri, Xattabın oğlu Ömər, sən xəlifəsən, yeməyə ehtiyacın var, içməyə ehtiyacın var. Çünki sən müsəlmanların işləri ilə maraqlanırsan, onların qəmlərini, kədərlərini çəkirsən, sən daha yaxşı yaşamalısan onlardansa, çünki sən onların idarəsi ilə məşğulsan. Ömər ibn Xattab deyir ki, qarnına deyir ki, istəyirsən qurulda ginən, istəyirsən zırılda ginən, nə istərsən etkinən, sən doymayacaqsan müsəlmanların uşaqları doymadıqca. Ona görə qardaşlar, nəinki bu tərəfdən, hətta başqa tərəflərdən belə, ən çox bəlaya uğrayanlar, peyğəmbərlər, sonra onların yolu ilə gedənlərdir. Rasulullah sallallahu aleyhi ve sellem
Rasulullah sallallahu aleyhi ve sellemle Sa'd radıyallahu anh'u soruşur ki, ya Rasulullah, en çok bela çeken insanlar kimlerdir? En çok belaya düşer olan insanlar kimlerdir? Rasulullah sallallahu aleyhi ve sellem buyurur ki, el-enbiya, thumma el-emthalu, thumma el-emthal. Feyubteler racülü ala hasebi dinihi. Rasulullah sallallahu aleyhi ve sellem der ki, en çok belaya düşer olanlar peygamberlerdir. Sonra onlara okşayanlar, sonra onlara okşayanlar. Yani sonra onların yoluyla gidenler, sonra onların yoluyla gidenler. Bir kişi dine olan bağlılığı miqdarında əzab, əziyyətə, qəmə, qüssəyə ibtila olunur. Möhtərəm qardaşlar, ona görə rasulların saçları başqalarından daha tez ağarardı. Hətta Rasulullah sallallahu aleyhi ve sellemin həyatından sizə bir örnək verim. Baxın, insanların çəkdiyinin iki qatını çəkirdi Rasulullah sallallahu aleyhi ve sellem. Birincisi, Allah qatında məqamları uca olsun deyə, ikincisi də onlardan baş verən bəzi şeyləri Allah kəfara etsin deyə. Möhtərəm qardaşlar, bir gün Rasulullah sallallahu aleyhi ve sellem Mədinənin küçələrində dolaşarkən bir sahabənin acılıqdan səs, acılıqdan şikayət etdiyini görür. Sahabə qarnını açır ki, ya Rasulullah, aclıqdan bədənimi hərarət, istilik götürübdü. Sərinitmək üçün bax qarnıma daş bağlamışam. Bir daş bağlamışam ya Rasulullah. Rasulullah köynəyini qaldıraraq iki daş bağladığını göstərir. Ona görə möhtərəm qardaşlar, onlar nə qədər bu şeylərə düçar olmuş olsalar da, onlar ümid edirlərdi ki, bu səbəb, bu şeylər onların Allah qatında məqamlarının ucalmasına səbəb olacaq. Həmçinin möhtərəm qardaşlar, 5-ci səbəb, qəmin, qüssənin, kədərin getməsinə ən mühim olan səbəblərdən biri də bir müsəlmanın əsas dərdi, əsas kədəri, əsas gəmi, ahirət kədəri olmasıdır. Bu, ən mühimlərindən biridir. Rasulullah s.ə.v. buyurur ki, səhih hədistə, Mən kənətil əxirətu həmbuhu, cəaləllahu ğinəhu fi qalbihi. Kimin dərdi, kimin fikri, kimin gəmi üstəsi ahirət olarsa, Allah onun varlılığını, zənginliyini onun qəlbində edər. Və cəmə aləhu şəmləhu. Allah onun fikrini cəm eləyər. Onun qəlbini cəm eləyər. İnsanın beynini Allah Taala toplayar bir şey üzərinə. Və ətətü dünya və hiyə rəğimə. Və ona dünya istəmədiyi yerlərdən gələr. Ona Allah Taala onu heç hiss etmədiyi yerdən rızqlandırar. Elə rızqı qapısı açar ki, heç özü də gözləməz ki, bu rızqı hardan gəldi. Və mən kənəti dünya həmmuhu. Kimin kədəri, gəmi qüssəsi, sevinci və hüzünü dünyaya görə olarsa, cəaləllah faqrahu beynə aynəyhi. Allah onun kasıblığını daimə gözünün qabağında saxlayar. O insan milyardlara, milyonlara malik olsa da belə, vallahi billahi tallahi, o insan qəlb rahatlığı tapmaz. Daimə özünü kasıb hiss eləyər, daimə özünü möhtac hiss eləyər, daimə özünün dünyanın arxasında kölə kimi sürünəsi bir şəxsiyyət kimi görər. Və farraqa aleyhi şəmləhu. Halı belə olan insanın zehnini dağıtar Allah Taala. O insan bir şey düzgün düşünə bilməz. Bir şeyin həqiqətini görə bilməz. Bir şeyin necə lazımdır o şəkildə danışa bilməz. Zehin dağınıntılığı baş verər bu adamda. Və ləm yətihi minəd-dünya illə mə qudirə ləhu. Və ona gələn dünya malı ancaq ona yazılmış olar. Allah yazandan başqa ona heç bir şey artıq gəlməz. Ona görə ey müsəlman, çalış ki, əsas gəmin, kədərin, ahirət gəmi kədəri olsun. Sən öldükdən sonra qəbirdə durumun necə olacaq? Mələk gəlibsə, mələklər gəlib səni sorğu suala çəkəndə, onun suallarına necə cavab verə biləcəksən? Məhşər meydanına qalxanda, hansı sifətlə, hansı əməllərinlə qalxacaqsan? Sorğu sual meydanına gələndə, tərəziyin üstünə...
Məhşər meydanına gələndə tərəziyin üstünə hansı əməllər qoyulacaq? Allah bizə iştifaydan adını etsin. وأقول ما تسمعون وأستغفر الله العظيم لي ولكم ولسائر المسلمين فاستغفروه إنه هو الغفور الرحيم. الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. Müsəlmanın əsas dərdi axirət olmalıdır. Axirətdə keçirdiyi hər məqam haqqında fikirləşməlidir, düşünməlidir. Oradakı durumundan necə çıxacaq, onun üçün qəm qüssə yeməlidir. Məhşər meydanına gələrkən Sırat körpüsünə gələrkən halının necə olacağını düşünsün. Bu, onu qəmləndirməli əsas. Əgər müsəlmanı əsas qəmləndirən bu olarsa, əsas müsəlmanın qəmi bu olarsa, Allah onu heç hiss etmədiyi yerdən rızqlandırar. Allah verdiyi rızqı bir loxma olsa belə, çox bərəkətli olar. Lakin kim bunları düşünməkdən məhrum olarsa, bunları unudarsa, möhtərəm qardaşlar, o insan onun müqabilində dünyanın kədərini, qəmini çəkər. Harada nə qazandı, harada nə itirdi, başına nə gəldi, harada kim aldatacaq, harada nə yiyəcək, nəyi necə satacaq, nəyi necə gətirəcək, bu insanın vaxtı olmaz ahirətdən düşünsün deyə. Nə qədər pula gəlsə, nə qədər malı gəlsə, nə qədər insanın üzərinə dünya açılsa, o insanın gözü doymaz. O insanın qəlbi rahatlıq bilməz. O insan ən böyük ibadətlərdə belə həzz ala bilməz. Bilməz ki, namazda kimin qarşısında durur, kimə səcdə eləyir, kimin qabağında ruku eləyir. Bunların hamısının ləzzətindən Allah onu məhrum eləyər. Əziz qardaşlarım, möhtərəm müsəlmanlar, ən çox qəmin qüssənin getməsinə səbəb olan amillərdən, səbəblərdən biri də bir müsəlmanın ölümü xatırlamasıdır. Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, Kuntu nəhəytukum an ziyarətül qubur ələ təzuruha və innəhə tüzəkkirukumul əxirə. Sizlərə qəbir ziyarət etməyi, qəbir sandığı ziyarət etməyi qadağan etmişdim. Sizlərə icazə verirəm, qəbir sandıqları ziyarət edin. O sizlərə ölümü yaxşı xatırladır. Başqa bir hədisdə Rasulullah sallallahu aleyhi ve sellem buyurur ki, Əksiru min zikri hədimi ləzzət. Ləzzətləri dağıtan, uçuran, ləzzətlərə son qoyan ölümü yaxşı xatırlayın. Çünki bir insan əgər ölümü tez-tez xatırlamazsa, o insan arzu və ümid atına minər. O insan uzun-uzun yaşadığını düşünər və yemədiyi, içmədiyi malı toplayar və yaşamadığı evlərinin tikintisi ilə məşğul olar. Ona görə, əziz qardaşlarım, müsəlman ölümü tez-tez xatırlamalıdır. Allah ölümün gəlməsi üçün müəyyən bir yaşı, müəyyən bir ömrü, bir əcəli insanlara bir qayda olaraq qoymamışdır. Ölüm hər an gələ bilər. Qocayı da aparır, gənci də aparır, uşağı da aparır, qadını da aparır, kişiyi də aparır, varlığı da aparır, kasıbı da, güclüyü də, zəifi də, hər kəsi ölüm aparır, möhtərəm qardaşlar. Ona görə, ey müsəlman, əcəlin harada gələcəyindən qorxunən, ən çox qorxduğun şey də bu dünyadan hansı sifətlə köçəcəyini düşünginən, doğru yolda mı, səcdədə mi, ibadət edərkən mi, yoxsa dünyanın qabağında diz çöküb arxası ilə sürünərkən mi? Rasulullah sallallahu aleyhi ve sellem buyurur ki, insanlar nə üzrə ölərsə, o üzrə də həşr olar qiyamət günü. Möhtərəm qardaşlar, sizlərə bir ibrətli hadisə danışım.
Bunu ümmətin alimlərindən hesab olunan ən böyük şəxsiyyətlərindən və hal-hazırda yaşayan alimlərin birindən eşitmişəm. Deyir ki, Allahı çox, Allahdan çox qorxan, ölümü çox yada salan, cənnət cəhənnəm deyəndə bir titriyən, Quran hafizi olan, daima Allahı Quranla zikr edən bir qoca kişi var idi. Bir gün xəstələnir və bunu acil, onu danışan alim deyir ki, and olsun ki, mən həmin insanı tanıyıram, İndiki, bugünkü gündə mən hansı ki bu xütbəni verirəm, indi həmin insan yenə sağdır. Həm danışan, həm xəstə olan. Adamı qoca kişiyi xəstəxanaya yerləşdirirlər. Deyir ki, həkimlər yığılır və bunu, buna narkoz verirlər. 2 doza, 3 doza adamın ağlı getmir. Neynirlər? Adamın dili danışır, Quran oxuyur, ayət oxuyur, Bakara surəsindən başlayıb, Ali İmran'dan başlayıb Quranı xatm eləyir adam. Narkoz içindədir. Sahiblərini çağırırlar, oğlunu çağırırlar, uşağını çağırırlar ki, biz verdiyimiz narkoz buna təsir eləmir. Deyirlər ki, artıq yolumuz yoxdur. Belə halda olsa belə bunu əməliyyat edin, operasiya eləyin. Və həmin kişini, həmin qoca kişini dili Quranı oxuyarkən, Bakara surəsini oxuyarkən 2 saatlıq, 3 saatlıq əməliyyatı sonra yetirirlər. Ağrını hiss eləmir. Amma o qədər dili Allaha zikr olunmuş insandır. İnsan olub ki, hətta əməliyyat anında belə Allah onu dilindən zikri kəsməyibdir. Və başqa bir hadisə danışır həmin insan, möhtərəm qardaşlar. Bir insan o qədər Allah yolunda, yəni o qədər təqvalı insan olur ki, o qədər ölümü, qəbir əzabını, ahirət olan durumunu gözünün qabağına gətirir ki, deyir cibində 2 kəfi olanda bir kasıb görəndə birini ona verərdi. Daima əlaçılıq elərdi. Bir kasıbın kasıblığına təhəmmül eləməzdi özündə imkan olduğu vaxtı. Bir yol hadisəsi keçirir, qəza keçirir və adam ağılını itirir və ətrafında olan heç kəsi tanımayan bir duruma gəlir. Övladlarını seçə bilmir. Amma deyir ki, bütün əli cibində olur, yanına bir adam gəldik, əlini cibinə salardı və ona yenə pul verərdi. Çünki bu əməllə Allah da onu muvaffaq eləmişdi. Hətta bu hadisə Səud Ərəbistanda baş verir, möhtərəm qardaşlar. Böyük əmirlərin biri gəlir onu ziyarətə, elə bilir ki, ehtiyac sahibidir. Qaldırır, deyir, əlinə pul qoyur ki, gizlin, bunu götür cihana qoy, ehtiyacın olanda xərc deyəsən. Ey müsəlman, sən hansı əməlin üstündə bu dünyada israr edərsən, ölümün ömrün axırı elə sona yetər. Ömrün axırı elə sona yetər. Çalışkinən, sənə fayda verən şeyləri çoxaltkinən. Çünki bir insan nəyi çox edərsə, onunla tanınar. Bir insan elmə çox önəm verərsə, elmlə tanınar. Əmələ çox önəm verərsə, salih əməllərə, salih əməllərlə tanınar. Doğru danışmağa daima cəhd göstərərsə, doğru danışmaqla tanınar. Bir insan gözünü, dilini haramlardan qorunmaqla, qorumağa çalışarsa, onunla tanınar. Bunun müqabilində. Yalan danışan insanlar yalanla, namaza yatanlar namaza yatmaqla, məscidləri tərk edənlər məscidləri tərk etməklə, zinakarlar zina ilə, qeybət edənlər qeybətlə, nəmmamlar nəmmamlıqla, həsədkarlar həsədkarlıqla. Nə üzrə olacaqsan, o üzrə öləcəksən. Nə üzrə öləcəksən, o üzrə də həşr olunacaqsan. Sonuna özün qərar ver. Sonu necə olmağını istəyirsənsə, özün bunun üçün çalışkinən. Möhtərəm qardaşlar, qəmin, qüssənin, kədərin getməsinə ən böyük yardım edən səbəblərdən biri də duadır. Allah Teala buyurur, وَقَالَ رَبُّكُمُ دُعُونِ أَسْتَجِبْ لَكُمْ Rəbbiniz deyir ki, mənə dua edin, mən də sizin dualarınızı qəbul edim. Başqa bir ayda Allah Teala buyurur, وَإِذَا سَأَلَكَ عِبَادِي عَنِّي فَإِنِّي قَرِيمٌ اُجِيبُ دَعْوَةَ الدَّاعِ اِذَا دَعَانِ Qullarım, səndən mənim haqqımda soruşsalar, de ki, mən onlara çox yaxınam. Kim mənə əl açıb dua edərsə, onun duasını qəbul edərəm. Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, duanı çoxaldın, dua edin. Kim Allaha dua etməzsə, Allah ondan qəzəblənər. Ey müsəlman, kədərə, qəmə, qüssəyə, sıxıntıya düçar oldunsa, əlini aç ginən, səni yaradana, hər şeyin sahibi olan Allaha dua et ginən, kədərin, qəmin, qüssən getməsi üçün. Ondan başqa kimsə bu kədəri, bu qəmi, bu sıxıntıyı səndən
gedirə bilməz. Möhtərəm qardaşlar, həmçinin ən böyük müalicələrdən biri də təvəkküldür. Allah-u Teala təvəkkül etmək. Bir başına bir iş gəldirsə, bir qəm qüsəyə düşər olduğunsa ona təvəkkül elə. Allah-u Teala Quran-ı Kerimdə buyurur, وَمَنْ يَتَوَكَّلْ عَلَى اللّٰهِ فَهُوَ حَسْبُ Kim Allah'a təvəkkül edərsə, Allah ona kifayət edər. Başqa bir ayədə Allah-u Teala buyurur, وَعَلَى اللّٰهِ فَلْيَتَوَكَّلِ الْمُؤْمِنُونَ Möminlər, əslə möminlər Allah'a təvəkkül edənlərdir. Və yaxud möminlər Allah'a təvəkkül etsinlər. Və təvəkkül, əziz qardaşlarım, bir çox xəstəliklərin, mənəvi xəstəliklərin həqiqi müalicəsidir. Həmçinin, əziz qardaşlarım, müalicələrdən biri də Allah-u Teala'nı çox zikir etməkdir. Allahı çox zikir etmək insanın qəlbinə rahatlıq gətirir. İnsanın köksünü açır və vicdanını insanın genişləndirir. Allah-u Teala Ra'd surəsinin, Allah-u Teala Ra'd surəsinin 28-ci ayəsində buyurur, Ələ bi zikrilləhi tatma innil qulub. Həqiqətən qəlblər rahatlığı Allahın zikri ilə tapmırmı? Həmçinin, əziz qardaşlarım, səbəblərdən və müalicələrdən biri də Allahın zahiri və batini olan, açıqda və gizlidə olan nemətlərini dilə gətirməkdir. Çalışqınla Allah verən nemətləri dəyərləndir, qiymətə qoy qinə. Bəzi insanlar var ki, daima özünü özündən aşağı səviyyələrdə ilə müqayisə edir dünyavi şeylərdə. Baxır ki, filanın iki mərtəbəli evi var, onun isə bir mərtəbəli. Bu, ona qəm qüssə gətirir. Baxır ki, bunun, məsələ, bir köhnə maşını var, başqası isə son model maşın sürür. Buna belə baxması ona kəm qədər gətirir. Sənin bir mərtəbəli evin varsa, sən iki mərtəbəli olan ev sahibinə baxma. Bir otağı olan adama bax ginən. Heç evi olmayan insanlara bax ginən. Palatkalarda, çadırlarda yaşayan insanlara bax ginən. Heç oy da olmayan yollarda, körpülərin altında yatan insanlara bax ginən. Heç mini olmayan, ayaqqabı belə tapmayan insanlara bax ginən. Bu cür baxışın, bu cür görüşün, bu cür düşünməyin səni sıxıntıdan, kədərdən, qəmdən çıxaracaqdır. Həmçinin, möhtərəm qardaşlar, ən çox kədəri, qəmi, güssəni gətirən səbəblərdən biri də və yaxud da kədərin getməsinə səbəb olan amillərdən biri də bir insanın boş vaxt keçirməməsidir. Boşluq insanı yorur. Hər hansı bir fayda verən işlə məşğul ol ginən. Sənə fayda verən ye işdir, ye elmdir, nə iləsə özünü məşğul et ginən. Amma boşluq, işsizlik, gütsüzlük, nə elm tələb eləməmək, boş həyat insana kədər, qəm, güstə gətirir. Allah taldan istəyirəm ki, bizlərə iştifadınlardan etsin, bilmədiklərimizi öyrətsin, bildiklərimizə əməl etmək nəsib eləsin. Və Allah taladan diləyirəm ki, sözlərimizdə və əməllərimizdə ixlas nəsib eləsin. Allah taladan diləyirəm ki, kədərlərimizin, qəmlərimizin, qüssələrimizin getməsi üçün Allah bizlərə yardım eləsin. Allah taladan diləyirəm ki, bizləri və bütün darda olan müsəlmanları Allah bu dardan, kədərdən, qəmdən, hüzündən xilas eləsin. Allahdan diləyirəm ki, o yerdəki müsəlmanlar əzab əziyyət çəkir. Allah onlara yardım etsin. Allah taladan diləyirəm ki, xəstə müsəlmanlara Allah şəfa versin. Borcu olan müsəlmanlar borclarını əda etmələri üçün Allah onlara kömək olsun. Allah taladan diləyirəm ki, Suriyadakı müsəlmanları Allah Taala düşdükləri bəladan xilas eləsin. Amin. Allah onların qanlarını qorusun. Mallarını qorusun. Allah onların canlarını qorusun. Əsir müsəlmanı Allah Taala əsirlikdən azad eləsin. Sallallahu əleyhi və səlləm mübarək alə nəbiyyə Muhammed və alə alihi. İhlasla.com saytı tərəfindən təqdim olundu.